Salam, hər vaxtınız xeyir olsun, dəyərli Kanal 3 izləyiciləri. Açıq söz proqramının 13 noyabr 2021-ci il tarixi olan bağlantısı ilə efirdik. Əziz izləyicilər, bugün ölkədəki sosial-iqtisadi durumu, eləcə də Qarabağda baş verən son durum hadisələri, xüsusilə bizi narahat edən Rusiya hərbçilərinin artıq Qarabağı özünü küləkdirmək missiyasının davam etməsi haqqında danışacağıq. Əlbəttə ki, bugünkü verilişimizin əsas mövzusu ölkədə bağlaşmanın günü-gündən müsət almasıdır. Bu proses nəyə doğru gedir, nə baş verir, sonuc nə ola bilər? Gerçəkdən mövcud hakimiyyət ölkədə bir sosial etirazların, sosial partlayışların baş verə bilməsi ehtimalından nigaran deyilmi? Bütün bu suallara aydınlıq gətirməkdən ötürü siyasətçi Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvü Fuad Qəhrəmanlını bizim EFR'ə dəvət etmişik. Fuad Bey, hər vaxtınız xeyir olsun. Hoş geldin Rüfət Bey, sizi de tamaşaçılarımızla salamlayıram. Çok teşekkür ederim. Fuad Bey, ilk önce bu bağlaşmayla bağlı, hakimiyyət sanki bu Qarabağ savaşından sonra, 44 günlük savaşından sonra, ötən 1-2 aydan sonra bağlaşmaya keçməkdə bir ısrarlı oldu. Neyin? Bəzən belə bir ironik ifadəmi, bəlkə real ifadəmi, belə bir ifadə də səsləndirənlər var ki, hakimiyyət 2017-ci ildə aprel döyüşlərində baş verənlərin acığını tərtər cinayəti ilə, nəraldı hakimiyyət strukturlarında baş verənlərdən söhbət gedir. Tərtər cinayətini də törədənlər Azərbaycan Müdafiə Nazirliyinin yüksək çinli məmurları, eyni zamanda prokurorluq və artıq get-gedə bu olaylara daha aydınlıq gətirməyin şahidi oluruq. Bugün də hakimiyyət Tarif Şurasının timsalında sanki xalqı cəzalandırmaqla məşğuldur, qiymətləri qaldırmaqla. Niyə israrlıdır, niyə bu xalqa bu qədər əziyyət etməkdə mövcud hakimiyyət israrlı görünür? Mən istəyərdim ilk söhbətimizi bundan başlayaq. İzləyicilərdən çox xahiş edirəm, efiri paylaşıb bəyənsinlər ki, daha geniş auditoriyaya fikirlərimiz çatsın. Buyurun Fuad Bey. Doğrudan da bugün cəmiyyətimizi çox ciddi şəkildə narahat edən bir məsələdə bağlaşmanın davam eləməsi. Demək olar ki, davamlı olaraq bazarlarda qiymət yüksəlməyə davam edir və buna paralel olaraq əhali nəinki pul gəlirləri artmır. Ölkədə işsizlik gündən günə daha da genişlənir. İnflyasiya insanların əlində olan pulların alıcılıq qabiliyyətini get-gedə daha da azaldır. Və cəmiyyətin rifah halı, gündəlik sosial problemlərin həlli doğrudan da ciddi bir çətin müşkülə çevrilib insanlar üçün. Bu problemləri həll etmək, insanların ayın əvvəlindən axırına qədər gedib çıxmaq sanki bir mübarizə məqsədinə çevrilibdir. Necə deyirlər, insanlar artıq çörəklə imtahana çəkilməkdədir. Mən hesab etmirəm ki, Rüfət Bey, bu hakimiyyətin xalqı hansısa məqsədlə cəzalandırmaq siyasətdir. Bu, əslində, bugünə qədər həyata keçirilən siyasətin mahiyyətindən doğan labüd bir prosesdir. Nədən gedir söhbət? Bugünə qədər ölkədə qeyri-neft sektorunun inkişafı istiqamətində yalnız danışıldı, hər hansı praktik əmələ addımlar atılmadı, ölkənin büdcəsi bütövlükdə neftdən asılı vəziyyətə düşübdü, o biri tərəfdən, digər tərəfdən isə korrupsiyanın dövlət siyasətinə çevrilməsi nəticəsində iri dövlət şirkətlərində büdcə vəsaitlərinin, əldə olunan gəlirlərin kütləvi surətdə mənimsənilməsi prosesi həyata keçirilir. Ölkə iqtisadiyyatı monopoliyaların cəngindən azad oluna bilməyibdir. Belə olan təqdirdə büdcənin o artan xərclərini doldurmaq üçün əlavə vəsaitlərə ehtiyac var və bu vəsaitlər yalnız hardan əldə eləmək olar? İqtisadiyyatın digər, qeyd elədiyimiz kimi, qeyri-neft sektoru inkişaf eləmədiyinə görə, digər sahələrdən bu gəlir daxil olmadığına görə, vergilər daxil olmadığına görə hakimiyyət üst tutur əhalinin soyulmasına, talanmasına. Bir tərəfdən dövlət özü vergiləri qaldırır. Baxın, bir il ərzində qazın qiyməti təkcə 2 dəfə qalxdı. Müharibədən sonra bir tərəfdən pandemiyanın yaratdığı ağır sosial-iqtisadi problemlər, digər tərəfdən
müharibədən yenicə çıxmağın yaratdığı çətinliklərə baxmayaraq, hökumət bu il ərzində, ötən bir il ərzində qiymətləri bütün sahə kommunal xərcləri artırdı. Və nəticədə bu belə deyək də təkcə kommunal xərclərinə məhdudlaşmadı, bazarda digər sektorlara da ciddi təsir göstərdi və digər məhsulların da qiyməti avtomatik olaraq yüksəlməyə başladı. Əksinə müharibəyə görə, pandemiyaya görə əhali güzəştləri olunmalı olduğu halda biz də tamamilə əksini gördük. Bu, hansı proseslər fonunda baş verdi bu qiymət artımı? Bəlli oldu ki, neft şirkəti ili böyük ziyanla başa vurubdu. Azərsuda eyni vəziyyət, il ziyanla başa vurulub. Digər daşı Azal ili ziyanla başa vurubdu. Ən yüksək qiymətlərlə bu əhali satış şəhərdə keçirən şirkətlər məhz korrupsiya üzündən ili ziyanla başa vururlar və onların büdcəyə ödəməli olduğu vəsait hardan çıxmalıdır? Əhalinin cibindən çıxmalıdır. Və bu baxımdan hakimiyyət öz korrupsiyasının bədəlini Azərbaycan xalqına ödəyir. Yəni, dövlət neft şirkətinin gəlirləri heç bir hesabatlıq olmadan, şəffaflıq olmadan açıq aşkar şəkildə mənimsəndir. Nəyə görə ölkənin neftini çıxarıb satan, hazır xam nefti çıxarıb satan şirkət ziyanın ili başa vurmalıdır. Bunun heç bir izahı yoxdur. Buna görə heç bir məsuliyyət tələb olunmur dövlət neft şirkətindən. Nəyə görə, nəinki regionumuzda dünyada ən baha qiymətə bilet satan bir şirkət, Azal bilet satan bir şirkət ili ziyanla başa vurmalıdır. Bunun heç bir izahı yoxdur. Normalda bu monopolist şirkətlər böyük mənfəətlər əldə eləməlidir. Çünki həm bazarda monopoliyaya sahibdirlər, həm də ən baha qiymətə öz məhsullarını satırlar. Ancaq ziyanla başa vururlar. Niyə? Çünki gələn gəlir mənimsənilir və sonra da onların büdcəyə ödəməli olduqları o vəsaiti hardan alırlar? Azərbaycan xalqının qiymətləri qaldırmanın cibindən çıxardılar. Bu kasıb xalqın gözünü dişdiyi vəsaitləri müxtəlif formalarla, yollarla onun əlindən alırlar. Bu gün ölkədə 250 manat minimum əmək haqqı hesab olunur və 600-700 min nəfər bu minimum əmək haqqını alır büdcədən. Və təsəvvür edib, indiki kommunal xərclərlə bu qışın da gətirdiyi o zəruri ehtiyacları nəzərə alsaq, bu 250 manatın 40-50 faizi məhz kommunal xərclərin ödənməsinə gedir. Və belə olan təqdirdə dünyanın heç bir, belə deyək də, istənilən bir ölkəsində bu parametrlərdən əhali ən yoxsul əhali hesab olunur. Əgər onun gəlirlərinin 40-50 faizi, hələ mən ərzaqı kənara qoyuram, kommunal xərclərin ödənməsinə gedirsə, əgər ərzaqı da nəzərə alsaq, əhali gəlirlərinin bugünkü reallıqda 80-90 faizi məhz ərzaqı, kommunal xərclərin ödənməsinə gedirsə, bu artıq yoxsulluq həddindən də aşağı düşmək deməkdir. Onu göstərir ki, ölkədə doğrudan da iqtisadi vəziyyət getdikcə çətinləşir. Bunun qarşılığında hakimiyyət heç bir islahatlar istiqamətində addım atmır. Öz korrupsiya maraqlarından bir addım da olsun geri çəkilmir. Və belə olan təqdirdə təbii ki, əgər bu islahatlar həyata keçirilməyəcəksə, hakimiyyət öz korrupsiya maraqlarından vaz keçməyəcəksə, bu bağlaşma prosesi də davam edəcəkdir. Və nəyə izah eləməyə çalışırlar? Bu özlərinin bu yaratmazlıqlarını, korrupsiya nəriklərini belə deyək də gizlətmək üçün, diqqəti ondan yayındırmaq üçün nəyə bəhanə gətirirlər? Sami Şərifov hökumətin yığıncağında bildirir ki, məhz beynəlxalq səviyyədə olan, dünya bazarlarında olan bağlaşma Azərbaycan bazarlarına da təsir göstərir. Yaxşı, dünya bazarında gerildiyiniz yaratma siyasət üzündən bugün Azərbaycan iqtisadiyyatı məhz demoloji tamamilə idxalatdan asılıdır, daxili bazarın təmin olunması. Bəs ölkədən istehsal olunan çıxan neftdə mi dünya bazarından asılı olaraq qiymət qaldırılır? Qazında mı qiymət ondan asılı olaraq qaldırılır? Enerjinin, elektrik enerjisinin də qiyməti ondan asılı olaraq qaldırılır? Suyun qiyməti niyə qaldırılır? Bunlar ki, dünya bazarından alınıb Azərbaycana gətirilmir. Bu yaxınlarda biz şahid olduq, dövlət rüsumlarını qaldırdılar. Bunun dünya bazarlarına dəxli. Olsun da yaxşı, dünya bazarındakı bahalaşma daxili bazara təsir göstərsə, heç olmasa dövlət çalışmalıdır ki, o qiymətləri, ondan asılı olan qiymətləri sabit saxlasın ki, əhalinin cüzdanı daha da ağırlaşmasın. Bunun qarşılığında bunlar hər hansı bayaq dediyimiz kimi əməli addım atmaq yerinə, konkret işlər görməyə əvəzinə, əslində sanki təkcə qiyməti artırmaqla əhalinin
əlində olanları soyub talamağa, almağa çalışmırlar. Həm də baxın, utanmaz utanmaz. Ben bunu bu ifadəni işlətməyə məcburam ki, arsız arsız çıxıb deyirlər ki, bu il 10 ay ərzində 500 milyon manat məhz pensiyaların kəsilməsi hesabına büdcə vəsaitinə qənaət olunubdur. 2018-ci ildən bu günə qədər 220 mindən artıq insanın pensiyası kəsilir. Təsəvvür edirsiniz mi? 220 mindən artıq insanın pensiyası kəsilir. Üst-üstə 1 milyard manata qədər həcmində bu büdcəyə də bu vəsaitə qənaət olunub 2018-ci ildən bu tərəfə. Bu nə deməkdir? Bu deməkdir ki, artıq dövlət sosial dövlət modelindən faktiki olaraq imtina edir. Və kasıb əhalini bu sosial müavinətlərə kimlər göz dikir? Kimlər möhtacdır? Əhalinin ən kasıb təbəqəsi, başqa yerdən gəlir olmayan insanlar. İndi gör bunlar gözləri nə qədər o azğınlaşıb ki, bunlar bu insanların yaşadığı məhrumiyyəti nə qədər heçə sayırlar ki, nə qədər o indiyə qədər o taladıkları bunların o iştahını açıb ki, hələ bir artıq o pensiyalara göz dikirlər, o sosial müavinətlərə göz dikirlər. Bu bahalaşmayla yığdıqları, bu monopoliyalardan yığdıqları, bu korrupsiya yoluyla yığdıqları azmış kimi indi gedib o kasıb əhalinin pensiyasına göz dikiblər. Və bu onu göstərir ki, bu hakimiyyət doğrudan da proseslərə adekvat yanaşmaq hissini itiribdir. Hadisə ölkədə yaşanan o sosial fəlakətə, sosial məhrumiyyətlərə bu hakimiyyət qavramır. Bu məhrumiyyətlərin acısını öz üzərinə duymur. Çünki belə deyək de, bir imtiyazlı təbəqə formalaşıb, məmur təbəqəsi formalaşıb. Bu ölkənin sərvətlərinə sahib, hüququn üstündə duran, heç bir məsuliyyət hissi daşımayan bir təbəqə formalaşıbdır. Və onlar öz güzəranlarına, öz maddi rifah hallarına baxıb hesab edirlər ki, ölkədə əhalinin vəziyyəti elə də çətin deyil, elə də bir ağır sosial məhrumiyyətlər yoxdur. Ona görə də o reallıq hisslərini itirdiklərinə görə talamaqda davam edirlər, korrupsiya maraqlarından bir addım geri çəkilmirlər. Harda mümkündürsə, harda mümkündürsə soyub yağmalamaqla məşğuldurlar. Bugün Azərbaycanda iqtisadiyyatın sanki yeni bir sektoru formalaşıb, cərimə sektoru. Ötən il təkcə cərimələrdə dövlət büdcəsinə 100 milyon manat gəlir daxil olur. 100 milyon manat bu kasıb xalqın cərimələnməsi hesabına. Deyir ki, bu Gürcüstanda məhz o COVID nəticəsində olan pozuntulara görə cərimələr dövlət tərəfindən bağışlanır. Azərbaycanda rast gəldiniz mi? Bir dəfə bu əhalinin xeyrinə hökumət hər hansı bir addım atsın, o kasıb insanları, o gündəlik çörəyə möhtac insanları, hansısa bir xırda pozuntulara görə cərimələnmiş insanların cərməsi dövlət tərəfindən bağışlansın. Əksinə elə prinsipial şəkildə, elə qəddar şəkildə bu məsələlər tələb olunur ki, sanki Azərbaycan xalqı çox böyük maddi rifah içərisində yaşayır. Bu əhalinin elə gəlirləri var ki, bu cərmələri ödəmək bu insanların həyatına təsir göstərəcək bir yük yaratmır. 250 manat əmək haqqı olan, böyük əksəriyyəti işsiz olan, pensiyayla dolanan insanlara 200 manat cərimələmək nə deməkdir? Onun aylıq dolanışıq pulunu əlindən almaq deməkdir. Və elə acgözlüklə bu sahəyə girişiblər ki, sanki yeni bir iqtisadi islahatı həyata keçirib, hər hansı bir gəlir yaradan, əlavə yeni iqtisadi dəyər yaradan bir sahə yaradırlar. Bugün mən bununla bağlı bir yazı da yazmışam, Rüfət Bey. Doğrudan da çox ağır bir vəziyyətə gəlib çıxmışıq. Bir qapalı dairə içərisində dünya bugün 4-cü sənaye inqilabına keçir. Yeni texnologiyalar, yeni bir çağ başlanır. Əşyalar interneti deyilən bir qavramla, daşı yeni bir idarə etmə istehsal üsullarına keçilir. Bizdə isə, baxın, ən elementar sosial problemlərin əlində biz aciz qalmışıq. Uşaq puluna bizim insanlarımız möhtacdır ki, dövlət niyə onun böyütdüyü o körpə balalarına uşaq pulu vermir? Sabah bu övladlar halbuki ötən o 44 günlük müharibədə göstərdi ki, bu vətəni qorumaq lazım gələndə kimlərin övladları öndə olur? Bir nəfər məmurun övladı öndə olmadı ki, onu örnək gətirsinlər ki, görürsən hakimiyyətdən də kimisə nəinki övladı, onun yaxını da gedib cəbhədə döyüşdü, vətəni qorudu. Bu kasıb balaları sabah, bu kasıb evlərdə böyüyən, möhtac ehtiyacısına böyüyən o balalar sabah ki, vətəni qorumaq lazım gəldi, ön cəbhədə duracaqlar, səngərdə duracaqlar. Ancaq bugün dövlət onlara sosial yardım vermir, onlara uşaq pulu vermir. Bunun qarşılığında sanki
insanlara gözdağı verilmiş kimi durup utanmaz utanmaz övünürler ki bizim neft fondunda 50 milyar dolar rezervimiz vardı. Bu eğer rezerv bu insanlara sərf olunmayacaqsa, bu insanların rifahına sərf olunmayacaqsa, aparılıb offshore'larda gizləniləcəksə, Londonda villalar, mülklər alınacaqsa, o pulun bu xalqına dəxilidir. Əgər bu xalq möhtac olduğu bir vəziyyətdə, çörəyə möhtac olduğu bir vəziyyətdə, o milli sərvətlərdən toplanan vəsaitdən bir pay görməyəcəksə, övladını böyütməkdə onun bir yararını hiss eləməyəcəksə, o toplanan pulların bu xalqa nə dəxili var? Teşekkürler Fuad Bey. Ben düşünürüm ki suallara keçək, devam edeyim bu kontekste. Çok maraqlı bir ifade işlettiniz ki, həmin o oligarxlar xalqı talamaqda devam edirlər. Gözümün önünde siz bunları söylədikcə, 30 yıl önce, səhvləmirəmsə 91-ci il idi, bizim değerli şairimiz ruhu daim şad olsun. Məmməd Araz bir şiir yazmışdı o günlərdə. 91-ci illəri yəqin ki biz hər ikimiz gənc yaşlarımızı yaşayırdıq. İstərsəmiz o şiirdəki bu misra gözümün önünə gəldi ki, payını it qaparmaymaq millətin, yamaq millətlərə, yamaq millətin, qadına ərd olmaz, qorxaq millətin məni bağışlayan olar mı çətin. Yol ayrıcında söhbət idi bunun. Yəni 30 il sonra bu gündə deməli, aktual o şiir. Bəlkə də proses belə getsə, gələcək illərdə yenə aktuallığını saxlayacaq. Bax, niyə aktualdır? Niyə millətimiz imkan verir ki, onun haqqı talansın? Niyə millətimiz imkan verir ki, onun hər gün bahalaşma acı reallığı ilə üz-üzə qalsın? Niyə millətimiz imkan verir ki, onun, bax, dünən də ölkədə Konstitusiya günüydü. Konstitusiya ana yasadır, əsas qanundur. Əsas qanunun birinci preambula hissəsində yazılır ki, ölkənin suverenliyi çox önəmlidir. Niyə millətimiz imkan verir ki, onun suverenliyi tapdansın? Bugün ruslar orada özləri üçün şöhrət qiyabanı yaradırlar. Bu haqda təbii ki, Qarabağ mövzusunda sizə suallarımız olacaq. Xalqımızın passivliyi nədən doğur? Mən istəyərdim ki, bunu sizə sorum. Təbii ki, bu həm də ölkənin siyasi çevrəsinə də aiddir, pasiyanlar hissəsinə də aiddir. Ümumiyyətlə, o tablonu mən istəyirdim sizdən soruşan Fuad Bey. Bilirsiniz, istənilən xalqın davranışına öz yaşadığı ölkənin problemlərinə verdiyi reaksiya müxtəlif faktorların təsiri ilə müəyyənləşir. Yəni, bunu bir mənalı şəkildə nə mentallıqla izah etmək mümkün deyil, nə hər hansı bir hadisənin təsiri ilə izah etmək mümkün deyil. Ancaq biz bununla belə ümumi cizgiləri, o xarakterik cizgiləri təsvir edə bilərik bəncə. Nədən doğrudan da bu bizi hər zaman düşündürən bir məsələdir və həm də sadəcə olaraq bir nəzəri məsələ deyil. Bu bizim problemlərin fundamental səbəbi olan bir məsələdir ki, bizim milli duyarlılığımız bu qədər aşağıdır. Əslində burada biz, Rüfət bəy, maraqlı olan odur ki, bir ciddi bir dilemma ilə bir bəzən də çox məmmalı, bir sirli bir paradoksla üzləşirik. Nədən? Baxın, bu xalq Qarabağda o 44 gün ərzində böyük rəşadət göstərdi. Düşmənin üzərinə doğrudan da yeridi, ölümün üzərinə yeridi və torpaqlarımızın böyük bir qismini məhz o qəhrəmanlıq, cəsarət hesabına azad etməyə nail oldu. Yəni, doğrudan da biz mahiyyət etibarilə, təbiət etibarilə qorxaqıqsa, bəs bu müharibə meydanındakı bu qəhrəmanlıq nə idi, bu cəsarət nə idi, bu şücaət nə idi? Təkcə Şuşanın fəth olunması Azərbaycan üçün deyil, köyüdə hər tarix üçün bir cəsarət, bir mübarizə məşləbi olacaq bir fenomendir. Ancaq bu paradoksun bu tərəfində belə bir mənzərə, əş tərəfində başqa bir mənzərə var. Nədir? Bu xalq, həmin o cəsarətli oğullar, o qəhrəmanlığı göstərmiş insanlar, ön cəhbə üçün fədakarlığı arxa cəhbədə göstərən insanlarımız istənilən hüquq pozuntusuna, istənilən bu ölkənin talanmasına, büdcəsinin yağmalanmasına, onların həyat şəraitini təsir göstərən bahalaşma olaylarına çox ehtinasız şəkildə yanaşırıq. Sanki, bilirsiniz, burada məncə bir sosioloji, psixoloji bir
problem var. Bu neyle bağlı? Bizim vətən anlayışımız, sanki torpaq anlayışı ilə simvolize oldu, məhdudlaşıbdır. Ancaq vətən anlayışı, təkcə torpaq demək deyil, ben bu arada bir dəfə yazmışdım. Vətən anlayışı bu torpağın üzerindeki təkcə torpaq ərazi vahidi deyil. Həm də sənin mədəniyyətindir, tarixindir, sənin sərvətlərindir, sənin dövlət büdcəndir, sənin insanlarındır, onların rifahıdır, sənin milli güc ünsürlərindir və s. s. bunları sadalaya bilərik. Biz isə vətən anlayışını sanki torpağa səviyyəsində yendirmişik. Və büdcənin talanması bu vətənə vurulan zərbə kimi qəbul olunur. Torpaq uğruna gedib ölməyə hazırıq onu qorumaq üçün. Ancaq büdcəmizin talanmasına etiraz etməyi sanki bir mənasız, əhəmiyyətsiz bir iş hesab edirik. Bir də bu fərqində deyil ki, əgər torpaq vətənin ərazi vahidi ilə ifadəsidirsə, büdcədə maliyyə vahidi ilə ifadəsidir. Yəni, hər hansı birinin talanması, hər hansı birinin zəbt olunması millətin taleyinə ciddi şəkildə təsir göstərir. Bu baxımdan məncə bizim vətən anlayışımızda ciddi problem var. Bir də bizim politoloji baxımdan məsələyə yanaşdıqda problemimiz nədən ibarətdir? Dövlətlə cəmiyyət bizdə bir-birindən özgələşib, bir-birindən ayrı düşübdür. Cəmiyyət dövləti gerçəkdən özününkü hesab eləmir. Kimisə istismar aləti hesab eləyir. Və fərqində deyir ki, təsəvvür edin, bax, yəqin ki, siz də bu ifadəni işlətmisiniz, deyəndə ki, bu qədər vəsait oğurlanıb büdcədə, bu qədər korrupsiya baş verib, insanlarımızın reaksiyası nə olur? Əşi, mənim pulum deyir ki, məndən oğurlanmayıb ki. Bu cür reaksiyalara tez-tez rast gəlirik. İnsanlarımız fərqində deyil ki, o büdcədən oğurlanan pul sonra hansısa formada onun cibindən çıxarırlar. Burada bir bilgisizlik məqamı da vardır. Tutaq ki, bu gün əgər Londonda 700 milyonluq mülk aşkar olunursa, nə bilim kiminsə 100 milyonluq varidatı, qanunsuz korrupsiya mənşəli varidatı hardasa aşkar olunursa və hər tutaq ki, bu xalqın əsas sərvətini çıxarıb satan dövlət neft şirkəti ili zərərlə başa vurursa, əşim, onsuz da neft mənim deyici düşüncəsini ilə məsələyə yanaşanda fərqində olmuruq ki, ona görə kommunal xərclər qalxacaqdır. Ona görə elektrikin qiyməti qalxacaq. Məhz o dövlət neft şirkətindəki o korrupsiya görə qazın qiymətini qaldırıb oğurlanan pulların yerinə sənin cibindən pulu çıxarıb qoyacaqlar. Bütün hallarda çanaq millətin başında çatdırırlar. Bəli, bu rabitəni qura bilmədiyimizə görə hesab edirik ki, sanki ayrı bizdən kənarda bir büdcə vardı. Bizdən kənarda bu bir neft şirkəti var, Azov var. Oradan oğurlanan o rahat, onun bizə aidiyyatı yoxdur. Və dolayı yoldan hər çalınan o manatın sonra gəlib bizim başımıza çatlayacağını fərqində olsaq, yəqin ki, bu qədər laqeyd qala bilmərik. Bax, bu rabitəni qura bilmirik. Digər, məncə, səbəb bizim əksəriyyətimizin, Rüfət bəy, siyasi şuur baxımından geri qalmağımızdır. Bu nə ilə bağlıdır? Etiraz oluna bilər. Təbii ki, deyilə bilər ki, internet var, internet kanalları var, cəmiyyət kifayət qədər maariflənir. Ancaq ümumi bir statistikaya biz baxaq, görürük ki, bu internet televiziyalarına baxan, sosial şəbəkələrdə gedən ictimai xarakterli müzakirələrdə nə qədər insan iştirak edir? Təqribən 100 mindən yuxarı deyil, 100-150 min olsun. Bu civarda insan bu gündəlik informasiyalardan maraqlanır, ölkədə olub bitənlər maraqlanır. 10 milyonluq ölkədə bu 1% deyiləmir. 1% həcmində, uzağa 1% həcmində göstəricidir. Və bu şəraitdə əhalinin böyük əksəriyyəti yaşadıkları problemləri sanki Allahın bunların taleyinə yazdığı uğursuz bir tale kimi qəbul edirlər. Kimisə korrupsiyasını, kimisə oğurluğun nəticəsi kimi qəbul eləmirlər. Çünki bu telekanallara baxmırlar, sosial şəbəkələrdə gedən müzakirələrdə iştirak eləmirlər. Ötən bizim söhbətimizdə mən dedim, onun əvəzinə biz götürək baxaq. Bizim daha çox aktiv olan gəncliyimiz hardadır? TikTok'dadır, Instagram'dadır, hansısa müğənninin, hansısa şovmenin Əyləncə səhifələrində vaxt keçirir. arkasındadırlar Bələ, çok. əyləncələrin arxasında düşüb vaxt keçirməklə məşğuldur. Bu gün Rüfət bəy, biz adi bir futbol yarışında keçirdiğimiz ümummilli təəssüf hissini London mülkləri aşırında keçirmədik. Qarabağ komandası oynadı, vaxtı Neftçi hardası oynadı, milli komandamız oynadı.
futbola verdiğimiz o önem ki var. Onsa biz de ya, o futbol daha uduzmak üçündür. Davamı da uduzuruq ve bu təəssüflər davamlı ifadə olunur. Bunların bu idman ölkəsi yaratdıqları idman ölkəsinin nəticəsi olarak davamlı məğlubiyyətlərlə onsa qarşılaşırıq. Təsəvvür edin, o futbola olan maraq bu ölkənin büdcəsində yoxdur. Və ona görə də bax nəticələr bu cür uğursuz olur. Çünki ümummilli iradə məhz bu məlumatsızlıq üzündən, bu ölkədə baş verən proseslərin bizim həyatımıza təsir etməsini dərk edə bilməməyimiz üzündən, vətən anlayışımızın büsurlu olması üzündən gətirib ona çıxar ki, biz milli iradəni ortaya qoya bilmirik və üzləşdiyimiz problemlərin həllində də öz haqqımızı tələb edə bilmirik. Burada başqa bir önəmli faktor da var. Bu da etiraf etmək lazım ki, həm də qorxu faktorudur. Çünki hakimiyyət, avtoritar rejimlər bir qayda olaraq cəmiyyətin razılığından deyil, qorxusundan bəhrələnirlər. Demokratik hakimiyyətlər mandatı xalqdan aldığına görə çalışırlar ki, xalqı razı salsınlar, məmnun salsınlar ki, sandıqda ona səs versinlər. Avtoritar hakimiyyətlərin belə bir dərdi yoxdur. Onlar nə edirlər? Onlar çalışırlar ki, o xalqı qorxutsunlar, o insanları qorxutsunlar ki, onların oğurlanmasına, rüşvət xorluğuna, dövlətin, millətin sərvətlərini talamasına, millətin baxıb suskun mövqədə dayansın, etiraz eləməsin. Çünki qorxsun ki, etiraz səsini qaldıracaq təqdirdə onu həbs edəcəklər. Ya da bu qorxu faktorlar mühüm çəkindirici amil kimi rol oynayır. Və bütün bunlar cəm olaraq bir arada ona gətirib çıxarır ki, biz cəmiyyət olaraq yaşadığımız bu sosial problemləri, çətinliklərə nə qədər bizim canımızı acıtsa da, bununla bağlı nə qədər giley-güzar etsək də, narazılıq etsək də, toplu olaraq, millət olaraq etirazımızı ortaya qoya bilmirik. Və bunu paralel olaraq bizdə bir də ola bilsin ki, bu mental bir xüsusiyyətdir, Rüfət Bey. Təşkilatlanma qabiliyyəti olduqca zəifdir. Millət olaraq təşkilatlanmağa çox etinasız yanaşırıq. Əgər bugün biz bu rejimə qarşı mübarizə aparan, bu cəmiyyəti, bu xalqın haqlarını qoruyan təşkilatlarda gedib birləşsək, təşkilatlansaq, bu istiqamətdə irəli sürülən tələblərin arxasında dursaq, evimizdə oturub o sakit, etinasız şəkildə uzaqbaşı efirə baxmaqla, məsələn, həll olunmayacağının fərqində olsa, inanın ki, qısa müddət ərzində böyük bir dəyişikliyə səbəb ola bilər. Çünki biz təşkilatlanmadan milli gücün, milli iradənin meydana çıxmasında ən önəmli faktorlardan biri də milli səviyyədə təşkilatlanmaqdan keçir. Biz təşkilatlanmadan yalnız bir oluc müxalifətçinin bizim əvəzimizdən bu rejimlə bizim haqlarımızın davasını aparacağını, ölkədəki problemləri həll edəcəyini düşünürsə, yanlış qənaətdir, yanlış yanaşmadır. Çünki bu cür ölkələrdə, bu cür hüququn, qanunun saya salınmadığı, korrupsiya maraqlarının bütün ümumilli maraqların fövqündə durduğu idarə etmə sistemlərində cəmiyyətin iradəsi olmadan, xalqın kütləvi etiraz dalğası olmadan, hər hansı repressiya qarşısında, hakimiyyətin zorakı təzyiqləri qarşısında bir qrup müxalifətini, bir siyasi partiyaların və yaxud da siyasətçilərin etirazları ciddi dəyişikliklərə gətirib çıxarılır. Bu, xalqın iradəsindən həll olunan məsələdir. Ona görə xalqımız bunun fərqində olmalıdır ki, qurtuluş yolu təkcə narazı olmaqdan keçmir, qurtuluş yolu cireylənməkdən keçmir, qurtuluş yolu təşkilatlanmaqdan keçir, fəal olmaqdan keçir, mübariz olmaqdan keçir, qurtuluş yolu internet televiziyalardan izləyicisi olmaqdan keçir, orada səsləndirilən problemləri, fikirləri paylaşmaqdan keçir, sosial şəbəkələrdə aktiv olmaqdan keçir və millət olaraq bu süslükdən, pasiflikdən kənaraşıb qaynar təbiətlə, qaynar düşüncə ilə, o qaynar fikirlərlə, etirazla meydana çıxmaqdan keçir. Çox təşəkkürlər. İzləyicilər nəzərinə çatdırıram ki, hal-hazırda bizim canlı efirimizdə Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvü, siyasətçi Fuad Qəhrəmanlıdır. Fuad bəy, belə bir ifadə var. Deyirlər ki, dürüstlərin tənbəlliyi saxtakarların hakimiyyətinə yol açır. Bizdə bunu konkret olaraq bu prosesdə öndə olan, bu prosesdə o Anadolu Türkləri demiş, taviz verən, yəni canı bağısına, qanı bağısına, ailəsinin çəkdiyi əzablar hesabına, nə bilim, qohumlarının işdən çıxarılması, özünün həbs olunması, fiziki cəhətdən min bir məhrumiyyətlərə düşar edilməsi, maddi sıxıntılara məruz qalması müqabilində mübarizə aparanlara təbii ki, aid etmək olmaz. Amma ölkənin bir passionar hissəsi var. Son zamanlar
Azərbaycanın siyasi politikasında mən də narahat edən çoxlu məqamlar var. Məqamlardan biri, məsələn, o belə bir ifadə də var ki, milli şuarlarla irəli çıxırlar, amma ölkədə baş verən haqsızlıqlar qarşısında susurlar. Bu da artıq cəmiyyətin müxtəlif zümrələrinə də öz təsirini göstərir. Sizlə haqlıyam. Yəni, cəmaat deyir ki, biz nə edəcəyik, bizə eşidən varmı? Amma əslində, sadəcə bir internet televiziyasına abunə olmaqla, davamlı şəkildə bu proseslərdə olmaqla, sən özün də bu proseslərin aktiv iştirakçısına çevirirsən. Onunla da razıyam. Amma mövcud durumdan bir də siyasətçilərdən hər zaman soruşduğumuz budur. Çıxış yolları. Məsələn, mən bir neçə gün öncə yeni yaradılmaqda olan bir partiyanın sədrindən soruşdum. Dedim ki, Azərbaycan xalqının durumunun dəyişilməsini nədə görürsünüz? Çünki hər sahədə biz əlimizdə olan resursların müqabilində olduqca çətin durumdayıq. Həm demokratiya, siyasi, insan haqları o prizmadan da baxanda, həm iqtisadi, sosial məsələlərdən baxanda Azərbaycan xalqı çox çətin durumda yaşayır. Mən bilirsiniz, səfərdəyəm. Türkiyədə də belə durum Azərbaycandan daha yaxşıdır. Halbuki Türkiyə Azərbaycandan daha qədim dövlətçilik ənənəsi olsa da, belə baxanda, hətta bizim indi 30 yaşımız var Cumhuriyyətimizin. Amma bütün hallarda Azərbaycanın iqtisadi resursları buna imkan verir ki, daha yaxşı yaşasınlar. Və yaxud da ki, Rusiyada insanların həyat səviyyəsi olduqca Azərbaycana nisbətən daha yaxşıdır. Mən indi istifadə etdiyim internetə baxıram, ayda 15 manat ödəyirlər. İnanın, 95 download, 95 uploaddan istifadə edir. Azərbaycanda bunu əldə etməkdən ötürü 50 manatdan aşağı yoxdur. Yəni, millətə bu qədər zülm edir də, bütün sahələrdə bu problem var. Bax, bu şəraitdən çıxış yollarını bir Fuad qəhrəmanlı olaraq, bir siyasət olaraq, bir qısa olaraq nədə görüşür, sonra biz Qarabağ mövzusunda da söhbətimizi davam etdirəcəyik. Əslində, bizim yenidən bir velosiped icad eləməyə ehtiyacımız yox. Problem, mən bayaq əslində elə bir qədər də həm də o məsələ ilə bağlı danışdım ki, problem toplum olaraq, cəmiyyət olaraq bizim hadisələrə yanaşma tərzimizi dəyişməyimizdən keçir. Təbii ki, burada hər kəsin öz funksiyası, öz missiyası var. Siyasətçilərin burada missiyası ondan ibarət ki, siyasətçilər yeni bir düstur ortaya qoyası deyil, Üfət bəy. Yəni, bunu biz gözləsək ki, daha ki, siyasətçilər hansısa bəlkə yeni bir üsul ortaya qoyub çıxış yolu tapmalıdırlar. Belə bir şey yoxdur. Biz baxaq, analoji yaparaq, siyasətdə o nəticələrin qiymətləndirilməsində ən yaxşı metodlardan biri də analogiyalara müraciət eləməkdir. Baxaq, demokratik dəyişikləri o mərhələrə keçmiş Ukraynanın, Gürcüstanın, Ermənistanın, yəni postsovet məkanlı ölkələrini deyirəm ki, bunlar mental baxımdan, tarix baxımdan bizə yaxın ölkələrdir. Orada siyasətçilər elə bir düstur ortaya qoymadılar ki, məhz Azərbaycan müxalifəti və yaxud da bizim siyasətçilər bu üsulları tətbiq eləməmiş olsunlar. Yox, siyasətçinin görəcəyi iş bütün cəmiyyətlər üçün, yəni bu tipli cəmiyyətlər üçün eynidir. Siyasətçi cəmiyyətin problemlərini, insanlar müxtəlif peşəli mənsublardır, müxtəlif sahələrdə işləyirlər, müxtəlif fəaliyyətlərlə məşğuldur. Ola bilsin ki, onların ictimai problemlərlə bağlı düşünməyə, onların mahiyyətinə, təfərrüatına varmağa o qədər vaxtları olmur, imkanları olmur. Necə ki, bizim öz bədənimizlə bağlı problemlər olanda biz həkimə müraciət edirik, çünki onun sahəsi birbaşa odur, xəstələrin anatomiyasını həkim daha yaxşı bilir və müalicə yollarını göstərir. Siyasətçi, ancaq həkim, bax burada mən vurğu nəyə salasın, həkim bizə müalicə yazırsa, Rüfət bəy, biz gəlib o müalicəni kənara qoyub, sonra da sağalmadığımıza görə həkimi günahlandıra bilməliyik axı. Həkim bizə müalicə yazır ki, bu dərmanları qəbul etməlisən, bu rejimlə qidalanmalısan və ondan sonra əgər nəticə olmasa biz gedib o həkimin yaxasına tuta bilərik. Yoxsa həkim bizə yazdığı dərmanları vaxtı-vaxtında qəbul eləməyək, o rejimə əməl eləməyək. Bizim təbii ki, o xəstəlikdən qurtara bilməyəcəyik. Eləcə də siyasətçi ilə cəmiyyətin münasibətləri deyilədir. Problemlər mövcuddursa, o problemlərdən çıxış yollarını biz dönə-dönə cəmiyyətə göstəririksə, cəmiyyətin bu məsələlərə reaksiyasının dəyişməsinin labüdlüyünü göstəririksə və bu problemlərin həllinin Azərbaycan vətəndaşlarına gətirəcəyi faydaları onlara təqdim ediriksə, cəmiyyət əgər bunu qəbul etməyəcəksə, bunlara əməl etməyəcəksə, o xəstə misalı olduğu kimi təbii ki, nəticə olmayacaqdır. Və sonra biz qayıdıb ondan sonra siyasətçiləri, müxalifə liderlərini günahlandıra bilmərik ki, siz bizə doğru yol göstərməlisiniz. Biz axı sizə izah elədik ki, bax bu 700 milyon
London mülkü Azərbaycanın dövlət büdcəsindən çalınıb aparılıb, Azərbaycan xalqının vəsaitləri hesabına çalınıb aparılıbdır. Biz sizə izah edirik ki, neft fondunda Azərbaycan iqtidarı özü izah edir ki, 50 milyard onun rezervi vardır. 50 milyard rezervi olan ölkə öz vətəndaşlarına uşaq pulu verməlidir. Bunun bu resursu var. Əgər bunu vermirsə, bunu artıq siyasətçi gedib hökumətin boğazına tutub dartıb çıxarası alası deyir ki, bunu xalq artıq tələb eləməlidir. Xalq görür ki, var, o pul var, ona vermirlər. Xalq ondan tələb eləyib almalıdır. Və yaxud da digər bir nümunə göstərək. Əgər bugün Ermənistan kimi kasıb bir ölkə xərçəng xəstələrinin müalicəsini öz üzərinə götürürsə, dövlət hesabına hamısı həyətə keçirilirsə, Azərbaycanda nəinki bunu dövlət eləmir, hətta tibbi sığorta belə onkolojiyaya tətbiq olmur. Fikir versin, Rüfət bəy. Tibbi sığortanı belə orada tətbiq eləmir ki, oradan böyük pullu insanların o faciəsindən, ölüm astanasında olan insanların faciəsindən böyük pullar qazanırlar. Məhz dövlətin bu istiqamətdə addım atmalı olduğunu biz deyiriksə, vətəndaşımıza başqa bir analogiyanı örnək gətiriksə, deməli bizim vətəndaşımız bunu tələb eləməlidir. Ən azı sosial şəbəkədə bunu tələb eləməli ki, hökumət görsün ki, cəmiyyətin ona yönəlik bir tələbatı vardır. Azərbaycanda, bayaq mən dedim, 3 il ərzində 220 min nəfərin pensiyasını kəsiblər. 220 min nəfərin. Balaca rəqəm deyil. Bunun 20 min olsun deyək ki, saxta yoluna verilmiş. O 200 min adama biz izah eləyəndə ki, bu kəsilmiş pensiyanın kəsilməsində heç bir zərurət yoxdur. Bu dövlətin ona ehtiyacı yoxdur. Onu dövlətdən tələb edib almaq lazımdır. Bu adamların heç bir səsi çıxmayacaqsa, bu siyasətçinin artıq burada belə deyək, çarəsi tükənir. Siyasətçi də asıl olan odur ki, xalqı açıb göstərsin ki, ay xalqım, sənin kəsilən pensiyan əsassızdır. Bu qədər haqsız yerə pensiya kəsilir, əvəzində bu qədər vəsait cəmlənir, o vəsaitində hara xərcləndiyi bu günə qədər bəlli deyil. Korrupsiya gedir, mənimsənməyə gedir və buna görə də sizlər bu məhrumiyyətləri yaşayırsınız. Deməli, bizim yeganə çıxış yolumuz, yəni bunu biz onsuz da əvvəldən bu işlə məşğuluq, Azərbaycan xalqını maarifləndirmək, həqiqətləri cəmiyyətə demək, çıxış yolu kimi cəmiyyətin hadisələrə daha fəal, daha kütləvi sürətdə reaksiya verməsinə nail olmaqdır. Və bunu biz cəmiyyətə izah edirsə, nə zaman cəmiyyət buna reaksiya verəcəksə, Rüfət bəy, o zaman bizim problemlərdən çıxma imkanımız olacaq. Mən ötən verilişimizdə nümunə gətirmişdim. 2019-cu ildə 25 min nəfərin meydana çıxması nəticəsində, baxın, 25 min nəfəri bir mitingə görə hökumət 3 milyard manatlıq xərcləməyə getdi, sosial proqramlara getdi. Minimum əmək haqqı qaldırılıb 250 manat səviyyəsinə çatdırıldı. Pensiyalar artırıldı. Niyə? Çünki hökumət qorxdu ki, cəmat keçir müxalifətin tərəfinə artıq meydanlarda etiraz eləməyə başlayır və ona görə də cəmiyyəti razı salmaq üçün 3 milyard manat dəyərində sosial ödənişlərə getməyə məcbur oldu. Ancaq bugün nə görür? Bugün görür ki, insanlar heç nədə qiymətləri qaldırır, cəmatın səsi çıxmır, heç bir etiraz yoxdur. Ona görə də nəinki sosial ödənişlərə getmir. Əksinə, gələn ilin büdcəsində 5% səhv eləmirəmsə, sosial ödənişləri məhdudlaşdırır, aşağı salır. Təkcə bu il ərzində 500 milyon manat pensiyanı məhdudlaşdırır, kəsib büdcədə saxlayır. Əksinə, indi xalqdan kəsməyə başlayırlar. Qiymət artımı ilə xalqın əlində olanları almaqla məşğullar. Deməli, nədən keçir yol? Bizim reaksiyamızdan keçir. Baxın, 2019-cu ildə əgər bizim o 25 minlik mitingimizdən biz çıxış yoluna yaxınlaşdıqsa, cəmiyyət olaraq öz iradəmizi hökumətdən qabağına qoyub onu məcbur elədi ki, bizim mənafiyyimiz üçün işlər görsün. Ancaq indi yerimizdə oturmuşuqsa, yerimizdə sayırıqsa, səsimizi çıxartmışsa, hökumət başlayacaq bizdən çalmağa, bizdən oğurlamağa. Yol, yeganə yol, bunun başqa bir asan yolu, bir sehirli yolu, kimisə icad elədiyi hansısa bir hikmətli bir düsturu yoxdur. Bu sadə bir yolu var. Cəmiyyət olaraq, xalq olaraq biz bizim haqqımız olan məsələlərlə bağlı mövqeyimizi, tələbimizi, etirazımızı hökumətə çatdırmalıyıq. Təşkilatlanmalıyıq bunun üçün. Bunun üçün sosial şəbəkələrdə aktiv olmalıyıq. Bunun üçün bizim haqqımız tələb olunan yerdə biz də olub o haqqı tələb edənlərə dəstək etməliyik. Bu qədər. Təşəkkürlər Fuad bəy. İzləyicilərin nəzərinə çatdırıram ki, biz təxminən 40 dəqiqəyə yaxın ölkədəki sosial-iqtisadi məsələlər haqqında danışdıq. Düşünürəm ki, neçə 40 dəqiqələrdə danışa bilərik. Bizə zaman-zaman soruşurlar ki, danışmaqdan nə çıxarı, deyirat da bildirirlər. Bizim işimiz bunları deməkdir. Media olaraq mən bunu soruşmalıyam. Siyasətçi olaraq Fuad bəyin də və
vəzifəsi budur ki, çıxış yollarını göstərir. Düşünürəm ki, bu 40 dəqiqə ərzində o çıxış yollarını göstərir. Amma problemlərimiz təkcə sosial-iqtisadi deyil. Biz Şuşa zəfərinin birinci il dönümünü keçirdik və çox maraqlıdır. Hələ bununla da bağlı istəyərdim, əvvəlcə sizdən soruşam. Zəfər günü kimi qeyd olunması. Bir neçə gün öncə 10 noyabr razılaşması mı deyim, sazişi mi deyim, bəyanatı mı deyim? Ümumiyyətlə, çox qeyri-müəyyənliklər var, çox müpən tərəflər var bununla bağlı. Amma 10 noyabr öncə bir zəfər günü kimi qeyd olundu, sonra 8 noyabra salındı o zəfər günü. Amma reallıq budur ki, Şuşa zəfərindən sonra bizim şərəfli ordumuz şəhidlərimizin ruhu qarşısında təkrar-təkrar baş əyirən qazilərimizə can sağlığı diləyirəm. Xankəndinin bir anın içində fəth edə bilərdilər, yəni ki, geri qaytara bilərdik, biz orada Azərbaycan bayrağını dalğalandıra bilərdik. Hətta 10 noyabr razılaşmasından sonra belə hakimiyyətin trolları belə burada bizi linç eləyirdilər ki, dırnaq içində. Xankəndində Azərbaycan bayrağı dalğalanacaq, Xocavənddə Azərbaycanın sosial təminat dairəsi olacaq, nə bilim, Xocalıda Azərbaycan polisi olacaq. Hələ ki, bunlar heç birisi yoxdur ki, heç indi ruslar gəlirlər keçmiş Dağlıq Qarabağın ərazisində və o 4 rayonun ərazisində, Xankəndində, mərkəzdə Rusiyanın şöhrət xiyabanı salırlar. Nə deməkdir bu? Artıq Qarabağ ikinci Abxaziya taliyini mi yaşayır, Cənubi Osetiya taliyini yaşayır? Ümumiyyətlə, Qarabağdakı durum bundan sonra nəyə doğru gedər? Bu haqda söhbətimizi davam etdirək. Fuad bəy, buyurun. Rüfət bəy, doğrudan da bir neçə gün bundan öncə biz o zəfər gününü qürurla qeyd elədik və buna xalq olaraq tam haqqımız var idi. Azərbaycan ordusu çox böyük qəhrəmanlıq, çox böyük şücaət göstərərək, hərbi yetkinlik nümayiş etdirərək Şuşanı fəth etməyə, düşmən işğalından azad etməyə nail oldu və 44 günlük müharibə ərzində bizim torpaqlarımızın böyük bir hissəsinin azad olunması Azərbaycan xalqının rəşadətinin, qəhrəmanlığının və öz torpaqlarına sahib çıxmaq əzminin nümayişi idi və bu bizim millət olaraq, xalq olaraq tam da olmasa müəyyəməndə qələbəmiz idi ki, biz artıq düşmənə qalib gəlməyin nümunəsini göstərdik və bu qabiliyyətimizin, bu bacarığımızın, əzmimizin olduğunu praktik olaraq təsdiqlədik. Və bu qədər müsbət çaların fonunda o 10 noyabr bəyanatının imzalanması bütün bunların sanki önünə bir sipər çəkdi. Əgər doğrudan da həmin gün Azərbaycan ordusunun o qalibiyyət yürüşü durdurulmasaydı, uzağa bir günə, hətta saatlar lazım ki, bizim bir çox hərbi ekspertlərin fikrincə biz Xankəndinə götürəcəkdik. Çünki düşmənin müqavimət ruhu sınmışdı, düşmən geri çəkilməklə məşğul idi, Laçından gələn yol bizim xüsusi təyinatlar tərəfindən bağlanmışdı və ermənilər mühasirəyə düşmüşdülər. Paşinyan özü bu yaxınlarda bir daha bildirdi ki, əgər müharibə davam etmiş olsaydı, oradakı 20 minlik erməni ordusu tamamilə məğlub olacaqdı, məhv olacaqdı. Ancaq təəssüf ki, çox təəssüf ki, bizim ordumuzun irəliləməsi durduruldu, hücumun qarşısı alındı və bizim Qarabağ problemini köklü surətdə bir dəfəlik həll etmək imkanımız, Xankəndə bayrağımızı sancmaq imkanı bizim əlimizdən bu mərhələdə çıxdı və 10 noyabr sazişi ilə biz çox böyük özümüzü əlverişsiz, uğursuz bir vəziyyətə saldıq. Nə baş verdi? Birinci, ordumuzun bu bəyanatı imzalamaqla hücum əməliyyatının dayandırıldı. İkinci, Türkiyə bizim müharibədə yaxın dəstəyimiz olmuş, müttəfiqimiz olmuş Türkiyə prosesdən kənarda qaldı. Üçüncü də ki, Rus ordusu, məhz işğalçı ordu Qarabağa yerləşdirildi bizim öz razılığımızla. Və mən indi o 10 noyabr bəyanatının təfərrüatlarına keçmək istəmirəm. Sadəcə olaraq bugünkü vəziyyətin üzərində durmaq istəyirəm. Və Rus ordusu Qarabağa yerləşəndən sonra bizim çox böyük, bizim üçün ciddi bir problem yarandı. Bu problem nədən ibarətdir? Birinci, Ruslar orada sülh yaradıcı missiya həyata keçirmirlər. Bilirsiniz ki, Rusiya Müdafiə Nazirliyinin yaydığı xəritələrdən görsənir ki, Rus ordusu orada yeni ərazilər ilhaq etməklə məşğuldur. Strateji yüksəklikləri ələ keçirməklə məşğuldur. Sanki burada özləri üçün yeni sahələr
elde edirlər. Və gördü ki, orada Rusların əsas məqsədi sülh yaratma missiyası yox, orada Rusiyanın hərbi bazasını formalaşdırmaqdır. Ruslar Qarabağın yerləşməklə Qarabağ problemini öz hərbi siyasi nəzarətləri altına alır. Bir mənalı şəkildə, bir tərəfli şəkildə öz nəzarətlərinə götürürlər. 10 noyabr bəyanatında göstərilmiş ki, sülhməralı qüvvələrin gəlməsi ilə oradakı erməni hərbi birləşmələri ərazini tərk edilməlidir. Ancaq Ruslar gəlib nə edirlər? Ruslar nəinki onların çıxmasına şərait yaratmadılar. Əksinə onları konfliktləşdirməklə məşğuldurlar. Rusiya Müdafiə Nazirliyi yaydığı video süjetlərdən görünür ki, onlar Laçın koridordan Ermənistandan gələn hərbi yükləri Dağlıq Qarabağa, Yuxarı Qarabağ buraxmaqla məşğuldurlar. Və orada iki məğlub olmuş erməni ordusunu yenidən dirsətmək istiqamətində çox ciddi fəaliyyət göstərilir. Heç bir ölkədə göstərmək ki, heç bir konflikt zonasında görmür ki, sülh korpusu gələk orada infrastruktur layihələri həyata keçirir. Ruslar ermənilərin daha çox məskunlaşması üçün orada bu dəqiqə böyük infrastruktur layihələri həyata keçirilir. Yuxarı Qarabağın yerindən qurulması ilə məşğuldurlar. Öz dillərini ikinci dövlət dili elan elətdiriblər. Və bizim üçün ən böyük strateji problemlərdən biri ondan ibarət ki, Rüfət bəy, əgər dünənə qədər, biz o 44 günlük müharibəyə qədər bizim istənilən vaxt güc yolu ilə problemi həll edəcəyimiz təqdirdə qarşımızda erməni qüvvələrə duracaqdırsa və o duranda da biz öz gücümüzü göstərdik, onları əzib torpaqlarımızın müəyyən hissəsini azad elədik. Ancaq bundan sonra bizim qarşımızda təkcə ermənilər yox, həm də ruslar dayanmış olacaq. Biz əgər hərbi əməliyyatlara başlasaq ki, torpaqlarımızın o yerdə qalan 4%-ini azad edək, Xankəndini Azərbaycan bayrağını sancaq, qarşımızda kim duracaq? Rus ordusu duracaq. Biz artıq Rusiyanın qarşı durma vəziyyətində olacağıq. Ancaq halbuki əvvəl Rusiya Ermənistana kömək istəsəydi, o zaman bu olur ki, açıq işğal siyasəti həyata keçirsin. Yəni Rus ordusu gəlib Azərbaycan ərazisinə işğalçı qüvvə kimi daxil olsun, döyüşə-döyüşə daxil olsun. Ancaq biz indi Rusu gətirib sülhməramı kimi oturtmuşuq öz torpağımızın içində, sabah hərəkətə gələn hərəkətə keçmək istəsəydi, qabağımızı Rus kəsəcəkdi. Və bizim güc yolu ilə, hərbi yolu ilə problemi həll etmək imkanımız bir növ əldən çıxmış olur. Ona görə də ermənilər bugün çox rahat deyiblər. Çünki Rusiya onlara təhlükəsizlik təminatı verir orada. O separatçı fəaliyyətlərini davam elətdirmək üçün tam təhlükəsizlik təminatı verir. Baxın, bu yaxınlarda Ermənistanın xarici müdafiə nazirliyi Qarabağ ərazisində gəlmişdi. Sərkisyan Köçəryan, keçmiş prezidentlər, o Xocalı qatilləri Qarabağ ərazisində sərbəst gəlib gedirlər. Orada Azərbaycan əleyhinə yaxşı açıq bəyanatlar verirlər. Orada artıq belə deyək, özünü dövlət hesabı edən bir separatçı qurum heç bir qorxu, ürkü, çəkincə duymadan fəaliyyət göstərməkdədir. Halbuki biz qalib olduq dövləti. Şərtləri biz diktə eləməliydik. Əgər doğrudan da deyildi kimi o kapitulyasiya razılaşması isə 10 noyabr sazişi bəyanatı ermənilər indi bizim şərtləri qəbul eləməliydilər. Ancaq biz fakt qarşısında qalmışıq. Orada nəinki orada yerləşiblər, hətta orada istədikləri vaxt bizim orduya, bizim əsgərlərə atəş belə açsınlar. Azərbaycan dövlətinin heç bir suveren hüquqları orada həyata keçirilmir. Dövlət orqanlarının həmin əraziyə hər hansı formada aidiyyatı yoxdur, fəaliyyət göstərmirlər. Qanunlarımız orada işləmir. Ona görə də elə bir 10 noyabr sazişi bizi elə bir çətin, uğursuz bir vəziyyətə saldı ki, biz artıq iki qat işğal faktı ilə üzrə qalmışıq. Və bugün sizinlə qeyd elədiyiniz kimi Qarabağda Ruslara o Rus parkın salınması, kilsənin salınması, Rus əsgərinə abidənin qoyulması əslində onu göstərir ki, Rusiya bu ərazidə faktiki olaraq öz quberniyası kimi hərəkət edir. Rusiya bunu özünün belə deyək, nəzarət zonasında olan ərazi kimi qəbul edir. Və Rusların oradan çıxıb getmək fikirləri də yoxdur. Onlar orada 10 noyabr bayrağında nəzərdə tutulmuşdu ki, 2000 nəfər əsgər gətirilsin. Ancaq onlar nə edirlər? Ruslar nə edirlər? Ruslar orada 7-8 minlik kontingent yerləşdiriblər. Həmin sülh korpusuna, adı sülh korpusu olsa da əslində orada işğalçı qüvvə kimi gəlmiş həmin hərbiçilər bugün ağır silahlarla, ağır texnikayla silahlanıblar. Aviasiya qədər, deyək, vertolyota qədər gətirib yerləşdiriblər orada. Əgər doğrudan da sənin missiyan, sülh missiyasıdırsa, sən ağır silahları nə edirsən burada? Və onu göstərir ki, proses onu göstərir ki, Rusiya yaranmış situasiyadan istifadə edib. Qarabağ ilhaqı siyasətini həyata keçirir. Bu işdə ermənilərdən bir vasitə kimi istifadə edir və Rusların orada ciddi şəkildə köç salmaq niyyəti var və
Və bu bizim üçün çox böyük, ciddi bir problem deməkdir və rusların oradan çıxarılması üçün biz təkcə Azərbaycan dövləti olaraq bizim gücümüz yetərli deyil. Biz Türkiyə ilə hərbi strateji əməkdaşlığımızı dərinləşdirməliyik ki, Türkiyənin hərbi gücünü də yanımıza alaraq rusların provokasiyalarını, sabah bizim Rusiyanın buradan çıxmaq üçün edəcəyimiz tələblərə qarşı kör edəcəyi provokasiyaların qarşısını alaq. Beynəlxalq səyləri bu istiqamətdə səfərbər etmək üçün beynəlxalq birliklə ciddi şəkildə işlənməli, açılım siyasəti olmalıdır. Ancaq çox təəssüf ki, bütün bu vəzifələrə rəğmən, bu reallığa rəğmən bu gün Azərbaycan dövləti Rusiyanın vassalı kimi davranır, Putinin direktivləri ilə biz hərəkət edirik. Təkcə bu günlərdə hamımız şahid olduq ki, Qaragöl ətrafında 60 erməni təxribatçısı ordumuz tərəfindən mühasirə alınıb, əsir götürüləndə Rusiya prosesə müdaxilə elədi və tələb elədi. O tələbələr biz təslimçiliklə boyun əyib 60 nəfəri azadlığa buraxdı. Halbuki özümüz ölkə daxilində bu gün həbs olmuş Qarabağ qaisini böyük tələblər olmasına baxmayaraq, ictimai etirazlar olmasına baxmayaraq Saleh Rüstəmlini azadlığa buraxmırlar. 5 gündür, 6 gündür ki, adam aclıq aksiyası keçirir, haqsız yerə həbs olunmasına görə. Ancaq 60 erməni təxribatçısını Azərbaycan əsgərinin qanını tökmək üçün gəlmiş, ərazimizi zəbt etmək üçün gəlmiş 60 erməni təxribatçısını bir dənə Rusiyanın tələbi ilə açıb buraxılır. Onu göstərir ki, Rusiya əslində burada erməni provokasiyalarını himayə etməklə məşğuldur. Ermənilərə arxayınlıq verir, ermənilərə təhlükəsizlik təminatı verir ki, siz istənilən vaxt burada Azərbaycana qarşı təxribat törədə bilərsiniz. Azərbaycan tərəfi sizin əsgərlərə gözün üstə qaşın vardır deyə bilməz. Əgər hər hansı bir problem olsa, Rusiya dövriyə girəcəkdir. Yəni bizi belə bir çətin situasiya salıb 10 noyabr bəyanatı və çox təəssüf ki, çox təəssüf ki, Azərbaycan iqtidarı bu məsələdə özünü o qədər arxa, İlham Əliyev hakimiyyəti o qədər rahat aparır ki, sanki Qarabağ üçün Azərbaycan xalqı 3000 şəhid verməyibdir. 5000 nəfər yaralanıb sağlamlığını qurban verməyibdir. 10 minlərlə qazi gedib o səngərlərdə döyüşməyibdir. Bir məmurun övladı o səngərdə döyüşdü mü? Bir nəfər məmurun yaxını o cəbhə bölgəsində oldu mu? Olmadısa, bu xalq döyüşübsə, bu xalq qanını tökübsə, qanını axıdı, torpağını azad edibsə, hansı haqqla bu xalqın iradəsi öyrənilmədən, bu xalqın razılığı alınmadan Rus ordusu ora gətirilir və bu Rusiya ilə münasibətlərdə o təslimçi siyasət həyata keçirilir. İlk növbədə Qarabağla bağlı söz haqqı Azərbaycan xalqınındır və Qarabağla bağlı hansı addım atılacaqsa Azərbaycan xalqının iradəsinə isnad olunaraq onun rəyinə əsaslanılaraq bu addım atılmalıdır. Şübhəsiz mən də elə düşünürəm. Xalqın iradəsi, çünki Konstitusiya da bunu dikte edir. Amma ölkədə gerçəkdən hüquq varmı? Bir də bu aspektdən baxaq. Ölkədə bir şəxsin iradəsi hər şeydən üstündür. Yəni görünən tablo da bundan ibarətdir. Amma bir ifadə işlətdiniz ki, hakimiyyət çox rahat görünür. Bəlkə də üzdə rahat görünə bilər. Sizcə öz daxilində də, məsələn, Rusiyanın müqabilində də və yaxud da beynəlxalq miqyasda da hakimiyyət gerçəkdən rahat görünürmü? Rahat hiss edə bilərmi özünü? Təbii ki, hakimiyyət daxilən, Fərd bəy, rahat deyil. Nəyə görə rahat deyil? Çünki hakimiyyət çox gözəl başa düşür ki, bütün bu bahalaşma siyasətləri, əhalinin bu cür talanması, korrupsiyanın davam etməsi, o yayın yığılması kimi cəmiyyətin əsəblərini tarıma çəkməklə, yığmaqla məşğuldur. Və daxildə əslində bu son vaxtlar genişlənən repressiya siyasəti onunla bağlıdır ki, hakimiyyət cəmiyyətin daxilindəki bu narazılığın meydana çıxacağından çox ciddi şəkildə əndişələndiyinə görə çalışır ki, qorxunu gücləndirsin, insanları qorxu ilə nəzarətdə saxlasın. Və başqa bir tərəfdən, başqa bir tendensiya da ondan ibarətdir ki, artıq beynəlxalq səviyyədə də Azərbaycan iqtidarına qarşı münasibət çox sərtdir. Azərbaycan hakimiyyəti korrupsioner mahiyyəti, diktator mahiyyəti ifşa olunubdur. Bu yaxınlarda Londonda məsələn 700 milyonluq o mülkün aşkarlanması, sonra Cahangir Feyziyevin bank hesablarının, dərman biznesinə, monopoliyasına baxan şəxsin bank hesablarından milyonlarla dolların ifşa olunması. Bütün bunlar onu göstərir ki, əslində Azərbaycan hakimiyyətinin beynəlxalq səviyyədə o korrupsiya əməllərinin ifşası ona gətirib çıxarır ki, çıxara bilər ki, korrupsiya yolu ilə bu ölkədən talanmış pullar bu gün artıq
bumerang effektini hakimiyyətin özünə bir təzyiq mexanizmi kimi geri dönüşür. Ve bundan çok ciddi şəkildə endişəlidirlər. Baxmayaraq ki, bugün özlerini Putin'in himayesinde hiss edib, Putin'in himayesine sığınıb, bir qədər siyasi baxımdan özlerini arxayın hesab edə bilərlər. Ancaq problem ondadır ki, Rüfət Bey, bunlar indiyə qədər korrupsiya yoluyla elde edildikleri vəsaitlerin həm də girovuna çevirdiler. Çünkü o pullar böyük hissəsi harada saxlanır? Qərb bankalarında saxlanır. Qərbin offshore zonalarında saxlanır. Ve artık proseslər onu göstərir ki, bu təkcə bir iqtisadi məsələ deyil, bir jurnalist araşdırması məsələsi deyil. Azərbaycan hakimiyyətinə qarşı uzun müddətin çağırışlarından, xəbərdarlıqlarından sonra nəticə çıxarmayan Azərbaycan hakimiyyətinə qarşı artıq ilk ciddi təzyiq mexanizmlərinin işə düşməsidir. O qərbdə aşkarlanan mülkiyyətlər, bank hesablarının üzə çıxması və bu proses davam edəcək. O baxımdan hakimiyyətin daxilində çox ciddi bir təlaş vardır. Hələ özləri üçün də bəlli deyil ki, bu proses daha genişlənəcəyi təqdirdə bunlar hansı reaksiyanı verəcəklər? Cəmiyyətin etirazları qarşısında əvvəlki kimi zorakılıq göstərə biləcəklərmi? Çünki onun müqabilində itirəcəkləri çox böyük şey vardır. Çox ciddi maliyyə vəsaitlərindən təhdid olunurlar. Çox ciddi şəkildə bu qanun pozuntuları, siyasi repressiyalar davam edəcəyi təqdirdə qoyulacaq sanksiyalar Azərbaycan hakimiyyətini iflic vəziyyətinə sala bilər. Ona görə hakimiyyətin daxilində də çox ciddi təlatümlər və narahatlıqlar var. Ancaq çalışırlar ki, onları bir özə verməsinlər, repressiya siyasəti ilə cəmiyyətin qarşısını alsınlar və zahiri arxayınlıq ilə cəmiyyətdə o məclisliq yaratsınlar ki, bunlarda sanki heç bir problemləri yoxdur, elə hər şey rəvan şəkildə davam edir və bunlar öz işləri ilə məşğuldurlar. Əslində, mən bir versiyanı da sizə deyim, Rüfət Bey, bu talançılıq siyasəti ilə bayağı bağlı danışdıq, bu əhalinin soyulması, korrupsiyanın daha da dərinləşməsi, halbuki bu səngiməli idi müəyyən səbəblər üzündən. Bu onu göstərir ki, həm də bunlar öz gələcəkləri ilə bağlı çox pessimist yanaşırlar. Öz gələcəklərini görmürlər, davamlıqlarını görmürlər. Ona görə sanki o bir pulun olduğu, böyük bir sərvətin olduğu bir otağa düşüblər. Görməmiş dərsən, nə yığdıq, yığdıq deyə, o nə qamarladıq, qamarladıq deyə, qoyunlarını, ciblərini, çantalarını doldurmaqla məşğuldurlar. Yəni o analogiya tipində, yəni toş mən onu demək istəyirəm ki, yəni, bunlar sanki öz gələcəklərinin artıq yaxınlaşdığını, sonun başlanacağını hiss elədiklərinə görə daha çox o bahalaşmayla, daha çox o acgözlüklə bu xalqı talamağa çalışırlar ki, onsuz da bir müddətdən sonra bu bitəcək. Nə, bu gün nə yığdılarsa bunlar üçün qənimətdir, bunlar üçün o bir qazansdır. O əslində elə o düşüncənin həm də məhsuldur bu gün ki, sosial iqtisadi siyasət hakimiyyətin həyata keçirdiyi o bahalaşma siyasəti. Ona görə də proseslər o istiqamətə gedir ki, artıq o necə deyək, o kartlar açılmalıdır. Yəni bu şəkildə çox uzun müddət davam edə bilməz. İnsanları kütləvi surətdə bu qədər yoxsulluğa məhkum etmək mümkün deyil. Əgər biri var ki, cəmiyyət bilər ki, doğrudan da bu ölkənin potensialı, resursları məhz buna çatır. Onda insanların təbii ki, daxilən psixoloji olaraq tələb etmək imkanı da olmur. Çünki ortada başqa bir şey yox, tələb olması bir şey yoxdur. Bir də var ki, bilinə ki, sənin bu qədər zənginliklərin varsa, milli zənginliyin varsa, dövlətinin bu qədər geniş imkanları varsa və bunun qarşılığında sən kimlərinsə acgözlüyünə görə, korrupsiya marağına görə kasıb həyat yaşamağa, işsiz qalmağa məhkum edilmişsən, bu halda insanlar da bir yerə qədər qorxa bilərlər, bir yerə qədər dözə bilərlər, ancaq müəyyən yerdən sonra onların o daxili etirazı vulkan kimi püskürməyə, o qorxu səddini, o hansısa bariyeri aşmağa məhkumdur, onun qarşısında durmaq da artıq sonra mümkün deyil. Çox təşəkkür edirəm Fuad bəy. Mən düşünürəm ki, bir saata yaxın biz siyasətçi, Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvü Fuad Qəhrəmanlı ilə birlikdə həm ölkənin iqtisadi, siyasi, sosial gündəmini, həm də Qarabağla bağlı Fuad bəy ilə bir saata yaxın müzakirəmiz oldu. Fuad bəyə təşəkkür edirik, bizi izləyən, bizə dəstək verən, bizim simamızda azad, müstəqil və tənqidçi mediyaya dəstək verən bütün izləyicilərimizi salamlayırıq və buradan təşəkkürümüzü bildiririk. Sonda yenə xahişim budur ki, efiri bəyənin, paylaşın ki, daha geniş auditoriyaya fikirlərimiz çata bilsin. Təşəkkürlər Fuad bəy, təşəkkürlər kanalın 3 izləyicilər. Sağ olun. Sağ olun. Sağ olun. Tanrı vətənimizi, tanrı millətimizi qorusun.